Mayın 30-undan başlayaraq şimal rayonlarının ərazisində kəpənəklərin kütləvi uçuşu müşahidə olunur. Küllü kəpənəkləri adlanan zərərvericilər Xəzər dənizi istiqamətindən Xaçmaz, Quba, Şabran rayonları ərazisinə uçurlar. Quba rayon bitki mühafizə mərkəzindən bildirilib ki, bu kəpənəklər əsasən şeytan qanqallı, gicitkan, türpən kimi alaq otları bitən sahələrdə qidalanaraq geniş ərazilərdə yayılır. Yaxşı miqrasiya etmək qabiliyyətinə malik olan kəpənəklər miqrasiyadan əvvəl birləşərək böyük sürülərə əmələ gətirir. Əsasən də iki istiqamətdə, yazda cənubdan şimala, payızda şimaldan cənuba miqrasiya edirlər. Mütəxəssislər küllü kəpənəklərinin əsasən alaq otları ilə qidalandığı üçün meyvə bağlarına, həmçinin taxıl və digər əkin sahələrinə zərər vurmayacağını deyiblər. Mütəxəssislər həmçinin bununla bağlı əhaliyə müraciət edərək bildirirlər ki, əgər zərərvericilərin yaşıllıqlara və əkin sahələrinə ziyan vurması halları müşahidə olunarsa, müvafiq məsləhət almaq üçün rayon bitki mühafizəsi mərkəzlərinə müraciət etsinlər.